O zaman naibi buyurdu, ömrünü Sərdar Süleymanı cihadla geçirdi. Amma xatınların da cihad var, bəli ki cihad var idi. Xatınların cihadı ibarətdir, yaxşı eşlərinə yetişələr və o ailələrini izzətlə böyük eləyələr, uşaqlarını, eşlərini yaxşı saxlayələr. Cihadın mənəti husn-ı təbəqül. Çün ailə, öv, kənd bu xatının cihadıdır, cibhəsidir. Hazreti Zəhra öz övündən, eşindən, imamından, Əlidən difa elədi, özünü və Muhsinini şəhid elədi. Bizə dərs verdi, vilayət yolunda görək xatın və xoca, arvat və kişi, ərkək və arvat, hamısı görək özlərini, balalarını, hamı kəslərini fida eləyələr vilayətə. Bu vilayət əsası dindir. Bu vilayət dini canıdır, dini ruhudur, dini həqiqətidir və İslami izzətidir və imamətəna əmanəm minəl furqə. Mən ki, bu günləri İzmirə gəlmişəm, geçən il İstanbula gəldim, Allah şahiddir, quya öz övüm nə İran mı? İran sizin övüzdür, bura bizim övümüzdür. Niyə? Dərək bir dənə ata varımız. Atamız İmam-ı Zamanmı, naib-i İmam-ı Zamanmı? Biz bir-birindən bacı qardaşıq, bir-birindən qardaşıq, bir-birindən bacıyıq. Ürəklərimizi, vilayət-i Əli, məhəbbət-i Əli bir-birinə. Odur ki, düşmənlərimiz, müşriklərimiz, hər gün bizləri, mücahidlərimizi qanın tökürlər və istirlər biz bir qudrətə yetişməyək. Vilayət bizləri qudrətə yetişir, bizləri izzətə yetişir. İnniyə kimin sabəqə yoxu, Amerikanı payqahını bir kəs müstəqim taplamış ola. Amerikanı həvapimasını bir kəs müstəqim taplamış ola. Bunlara Həzrəti Zəhra cibhəyə gəlib, bizə örgədib şüca olayım. Qorxmayın vilayətdən difa eləyin. İnşallah başda sobhi dövlətəş bidəmən taza, İzzət günəşi vilayət ilə türü eləyibdir. İnşallah gedirik ki, imam zamanımıza yetişək inşallah. Allah hamızdan qəbul eləsin. Allah hamızı əziz eləsin. Allah ailəyizi işıq eləsin. Allah sərbətizi çox eləsin. Allah düşmənlərizi zəlil eləsin. Allah hamızı hamucur Həzrəti Zəhranın mürid-i rizayəti qərar versin. Və inşallah bu rəhbərimiz ki, tamamı müsəlmanan aləmi, nə şiəyan aləmi, sünnilərdə çox varımız rəhbərimizə can fida elərlər, ürəkləri rəhbərimizə. Allah müsəlmanlar ki, vilayət mehbəri ilə ittihad-u iqtidarları vardır, Xudaya qudrətlərini gün bə gün artıq eləginə, vəhdətlərini artıq eləginə, mehribanlıqlarını artıq eləginə. Xudaya hər nəmə istiblə bu bacılarımız, bu xatınlar ki, bir belə zəhmət çəkirlə hər il Həzrəti Zəhra üçün bu cür qəşəng, bu cür gözəl məclis təbirlər. Allah hamısını hacət rəva eləginə. İnşallah salim oləz, sərbuləmd oləz, həmişə yaxçı zindəyanlıq eləyiz. Allahın yaxçı bəndəsi, Əlinin yaxçı şiəsi, müsəlmanların yaxçı vardaşı və ailəsdə بهترین آیلیز اولیز انشاءالله صلوات ختم بدیم زهرا یا زهرا زهرا یا زهرا زهرا یا زهرا فیز دیگر من الى بو تازالخدا رهبر عزیزمزین محضرینه صحبت بارمونه هم منبرمونه دیدیم Biri də Türkiyədən gəlmişdilər və gəlmişdilər ki, Sərdar Süleymanının təsliyyətinə ağaya deyələr, gəldilər bizim mədəsədə gördüm belələr. Ağa, bəndəni məmur edəyik ki, sizlərə səlamını yetirin, rəhbərin səlamını, siz ağalarımıza, siz bacılarımıza, xatınlara iblaq edirəm. Allah hamizi ağanın sayəsindən
همیشه انشاءالله امام زمان طرفنا فالسون. زهرا یا زهرا، زهرا یا زهرا.